Ərbə texniki sahədə Türkiyə ilə əməkdaşlığımızın belə vasitə uğurlarını biz 44 günlük zəfər savaşında gördük. Bunu Beynəlxalq münasibətlərin təhlili mərkəzi və Türkiyənin Siyasət, İqtisadiyyat və Toplum Araşdırmaları Vakfının birgə təşkilatçılığı ilə keçirilən Azərbaycan-Türkiyə münasibətlərinin gələcək 10 ili adlı vebinarda prezidentin köməkçisi, Prezident Administrasiyasından Xarici Siyasət Məsələləri şöbəsinin müdiri Hikmət Haciyev deyib. O bildirib ki, diaspor, elm və digər sahələrdə də əməkdaşlığımızı inkişaf ettirməliyik. Bunun üçün zəmin də var. Qarşıdan gələn dövrlərdə və proseslərdə əlaqələri daha da inkişaf etdirməliyik. Bu əməkdaşlıq regional sülh və təhlükəsizliyi gücləndirir. Bu əməkdaşlıq heç kimə qarşı deyil. Bizim üçtərəfli formada apardığımız əməkdaşlığımız göstərir ki, bundan hər kəs qazana bilər. Azərbaycan-Türkiyə-Gürcüstan, Azərbaycan-Türkiyə-İran və Azərbaycan-Türkiyə-Pakistan Hicmet Haciyev həmçinin bildirib ki, Azərbaycan və Türkiyə arasında əlaqələri TAP, TANAP, Bakı-Tbilisi-Qars, Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum layihələri çərçivəsində daha da inkişaf etdirmə potensialımız da var. Azərbaycan-Türkiyə birliyi Gürcüstanın da inkişafına səbəb olub. Ermənistan da Azərbaycan və Türkiyə işbirliyindən yararlana bilər. Mehridən Naxçıvana kommunikasiya xəttinin açılması da yaxın günlərdə müzakirə olunacaq. Burada Ermənistan tranzit ölkəyə çevrilə bilər. Bu isə nəticədə Bölgədə uzunmüddətli sülhü gücləndirən amil olacaq. Prezidentin köməkçisi bildirib ki, Türkiyə Cənubi Qafqaza gedəcək proseslərdə eləcə də hələ də kövrək olan sülhün qorunmasında aktiv iştirak etməlidir. Regionda sülhün, barışın davamlılığını təmin edəcək sistem qurulmalıdır.